قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. İlahiyatçı Yaşar Qurbanov'un təqdimatında Cümənin Bərəkəti başladı. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, onun əhli beyti, əshabların üzərinə olsun. Bu gözəl gündə Rəbbimizə həmd sənalar olsun. Bu gözəl gündə dinləyicilərimizə bərabər görüşdük. Həqiqətən də çox arzumuz idi dinləyicilərimizə bərabər. Ramazan ayından sonra bu gözəllikləri dinləyicilərimizə bölüşək. Rəbbimizə çoxlu dualar edək. Həqiqətən də Cümə günü çox bərəkətli gündür. Cümə günü çox dəyərli gündür. Cümə günün duaların qəbul olunması Allah dərgahında ən dəyərli günlərdən birisidir ki, Cümə günü insanların Rəbbimiz dualarını qəbul edir. Cümə günü Peyğəmbərimizə çoxlu salavat edirik. Allahın salam və salavatı olsun Peyğəmbərimizə, onun əhli beytinə. Cümə günü xüsusi bir gündür, dəyərli gündür. Cümə günü mənəvi bir gündür. Cümə günün Allah dərgahında önəmi böyük olduğu üçün cümənin son saatlarında dua edənlərin duasını qəbul edər. Həqiqətən də həmd olsun Rəbbimizə bu gözəl gündə dinləyicilərimizə bərabər dualarımızı edəcək. Elə deyək ki, dualarımızı Rəbbimiz qəbul etsin. Hansı dualar daha çox gözəldir? Peyğəmbərimizin buyurduğu dualar, Rəbbimizin Quran-ı Kərimdə buyurduğu dualar. Ümumiyyətlə, hər bir insanın bu dünyada arzusu var. O arzu ki, həyata keçsin. Baxın, Rəbbimiz Quran-ı Kərimdə buyurur, göylərdə və yerdə kim varsa, hamısı ondan ruzi, mərhəmət və mədəd diləyər. Baxın, nə gözəl bir söz. Xoşbəxtliyin tamamı zikirdə, yəni Allaha xatırlamaqda, Allaha itaatdədir. Bəlanın tamamı Allahdan qəflət və ona müxalif olmaqdadır. Şəfanın tamamı isə tövbə və Allaha yönəlməkdədir. Hər bir insanın bir istəyi vardır, arzusu vardır, amalı vardır. Çoxlarından soruşsaq, hər kəs bir söz deyər, bir cavab verər. İstəyirəm ki, bu həyatda bütün arzularım həyata keçsin. Bütün dualarım qəbul olunsun, istəklərim həyata keçsin. Yəni, bunun reallaşması üçün əlindən gələn insan nədir? Edir. Bəzən reallaşır, bəzən reallaşmır. Bu həyatdır, amma burada dua edəndən çox şey asılıdır. İnsan necə dua edə bilər ki, Rəbbimiz onun bütün dualarını qəbul etsin? Bax, bu çox önəmlidir. Ona görə də Rəbbimizi, onun mərhəmətini, bizi çox sevdiyini və bizim ona necə möhtac olduğumuzu necə də bəzən bizlər unuduruq. Halbuki dənizdə dalğalar yüksəldiyi, fırtınalar qopduğu zaman gəmidəkilər Allahım, Allahım deyə dua edərlər. Bəla və müsibətlər gəldiyi zaman fəlakətə düşər olmuşlar Allahım, Allahım deyə nida edərlər. Bütün qapılar bağlandığı, pərdələr çəkildiyi zaman əllərini açarlar Allahım, Allahım deyən dua edərlər. Çarələri qalmayanlar, yolları daralanlar, ümidləri tükənənlər və ipləri qopmaq nöqtəsinə gələnlər Allahım, Allahım deyə nida edərlər. Baxın, hər kəs Rəbb uca Allaha möhtacdır. Hər kəs uca Allahdan dua edir. Bu duaların qəbul olması üçün əlbəttə ki, mömin ilk öncə Rəbbini tanımalıdır. Onun əzəmətini, qüdrətini, gücünü bilməlidir. Düşünün ki, yəni Allah təala Quran-ı Kərimdə bizlərə dua edənlərin duasını qəbul etdiyini və əvvəlki ümmətlərdə peyğəmbərlərin ona necə yalvardığını bizlərə nümunə olaraq göstərir ki, mömin də dua edərkən bu üslubdan, bu gözəllikdən istifadə etsin. Baxın, Musa peyğəmbər Firavun zülmündən qaçaraq dənizə çatdıqda Allahın qırmızı dənizi onun üçün ikiyə ayıracağını bilmirdi. Sadəcə Allahın onu əsla tərk etməyəcəyini bilirdi. Nəticədə Musa əleyhissalam xilas oldu iman gətirənlərlə bərabər. Allaha inananlar, ona güvənənlər və Allahın onu əsla yalnız buraxmayacağını qəti şəkildə əmin olanlar heç vaxt məyus olmayacaqlar. Həqiqətən də baxın, dua əzəmətli bir ibadət, Rəbbimizə bağlılıq. Ona görə də baxın, and olsun ki, zikr etdiyim vəziyyət çox pis ikən, həyatın üzü mənə qapqara bağlı ikən, adın ilə səsləndim hər gün fəryad edərək, səhər güldü üzümə birdən birə anidən. Nə gözəl bir şeir, gözəl bir kəlimə, könüldən edilmiş bir dua, səmimi bir səsləniş, məsum bir gözyaşı, hüzün dolu bir inilti,
mütləq ona doğru yüksələr. Səhər axşam əllər ona doğru açılar. Sıxıntı zamanı gözlər ona dikilər. Bəlalar zamanı hər şey ona ərz edilər. Dillər onun adını zikr edər, ondan mədət umar, ona yalvarar. Qəliblər onu anlamaqla rahatlaşar, ruhlar onunla sükunət tapar. Duyğular və əsəblər onunla sakitləşər. Ağıl onunla geri qayıdar, Allah iman onunla güclənər. Baxın, uca Allah Davud peyğəmbərə belə vəhy etmişdi. Ey Davud, məndən üz döndərənlər onların mənə dönmələrini nə cür gözlədiyimi və günahlarını tərk etməli necə arzuladığımı bilsəydilər, mənim üçün həsrətdən ürəkləri parça-parça olardı. Mənim sevgimdən parça-parça olardılar. Ey Davud, məndən üz döndərənlərə qarşı istəyim budursa, mənə doğru yönənlərə yönəlik istəyim səncə necədir? Nə gözəl bir söz, həqiqətən də. Bu sözləri oxuyarkən insan bir anlıq düşünsün. Hər zaman Rəbbi gözləyir ki, bir insan ona doğru qoşsun, ona yalvarsın. Allah öz bəndlərinə çox lütufkardır. Rəbbimiz Quran-ı Kərimdə buyurur, Allah isimlərin və hərflərin ən gözəli, kəlimələrin ən doğrusu. Heç ona bənzərini görmüsənmi? Rəbbimiz buyurur. Allah lütuf, yardım, mədəd, sevgi deyərkən ağla gələn ilk odur. Sizə gələn hər bir nemət Allahdandır. Sonra sizə bir müsibət üzverikdə ona yalvarıb yaxarırsınız. Rəbbimiz buyurur Quran-ı Kərimdə. Allah zənginlik, sonsuzluq, izzət, qüdrət, yardım və hikmət deyildikdə ağıllara gələn yalnız odur. Allah qiyamət günü buyuracaq. Bugün hökm kimindir? Heç kəsin qımıldamağa belə cürəti çatmadığından Allah ona özü cavab verəcəkdir. Bir olan, qüdrəti ilə hər şeyə qadir olan Allahındır. Həqiqətən də Rəbbimiz çox qüdrətli, güclüdür. Rəbbimiz hər şeyə qadirdir. Baxın, dua edərkən bəzən insan deyir ki, dua edirəm, duamın cavabı gecikir. Ümumiyyətlə bir mömin Allahla müamilədə necə olmalıdır? Bu həm duaların qəbulu üçün, həm insanın qəlbində bir rahatlıq üçün, bir bu həyatda bütün sıxıntılara qarşı möhkəm olması üçün, duaların qəbulu üçün, hər bir şey üçün Allahla müamiləsi necədir və uca Allaha qarşı düşüncəsi necədir? Həqiqətən də uca Allahın əzəmətini qəlbində hiss edirmi? Dərk edirmi? Allahın Əsmə-ül-Hüsnə ən əzəmətli adlarından birisi nədir? Əl-Azim. Həmçinin Allahın ən uca sifətlərindən birisi nədir? Əl-Azəmə, əzəmət sahibi, güclü, qüdrətli. Fəhvəl-Azim, o elə bir əzəmətlidir ki, xadə kullə şey, hər bir şey onun əmrinə tabədir, hər bir şey onun hökmü altındadır, onun mülkündədir, o bir şey istəyəndə ol deyər, dərhal olar. Bax, dualarımızın qəbulu, qəlbimizdəki rahatlıq, Allaha bağlılıq hamısı uca Allahın əzəmətini anlamağa bağlıdır. Bəzən də Allahı daha doğru tanımadığımız üçün, onun əzəmətini qəlbimizdə hiss etmədiyimiz üçün, Quran-ı Kərimdə uca Allah-u Teala əzəmətini bildirir, o kövnü ayətləri, yəni kainatı yaratdığını, bütün bunları bizə göstərir, bilmədiyimiz üçün dualarımız zəif olur və ya dualarımızın cavabı gec gəlir. Amma bir insan ki Allahın əzəmətini bilirsə, onun gücünü, qüdrətini bilirsə, hər şey qadir olunu bilirsə və səmmi qəbdən dua edirsə və xüsusən də cümə günlərində dua edirsə, onun duasına cavab mütləq gələcəkdir. Deməli, zəiflik bizdədir. Uca Allahın vədi nədir? Haqdır. Baxın, o qədər əzəmətlidir ki, Rəbbimiz Quran-ı Kərimdə buyurur: "Vəsə'a kursiyyu səməvati vəl-ard və la yəudu hifzuhuma və huval aliyyul azim." Onun kürsüsü göyləri və yerləri əhatə etmişdir. 7 səma, 7 göy, onun üzərində gəlir kürsü. O 7 səma, 7 göy kürsünün önündə səhraya atılmış bir halqaya bənzəyir. Düşünün, o səmaları, o yerləri qorumaq onun üçün heç də çətin deyildir. Baxın, məhz səməvatü səb, 7 səma, 7 göy, o kürsünün önündə halqadırsa, kürsü də uca Allahın ərşinin önündə səhraya atılmış bir halqadır ki, baxın, ona görə də Allaha yaxın olan mələklər uca Allahın əzəmətini, gücünü, qüdrətini anladıqları üçün ondan qorxdular və ona səcdə etdilər. Hər zaman Allaha nə dedilər? Allahım, sən paksan, nöqsanlardan uzaqsan.
وَمَنْ عِنْدَهُ لَا يَسْتَكْبِرُونَ اَنِ عِبَادَتِهِ Baxın, Rəbbimiz Quran-ı Kerimdə belə vəsf eləyir. Onun yanında olan, yəni mələklər, heç zaman Allaha ibadətdən uzaqlaşmazlar, yorulmazlar. يُسَبِّحُونَ اللَّيْلَ وَالنَّهَارِ Gecə və gündüz Rəbbinin şanına təriflər deyərlər, usanmazlar. Ənbiya surəsi. Yəni, bütün kainat uca Allahın əzəmətini etiraf edir. Ona görə də sığınacaq, güvənc yeri uca Allaha bağlı olmaqdadır. Uca Allaha yanaşmaqdadır. Hətta izə daqat aleyhimul ardu bimə rahəbət. Baxın, Allah da bunu nə gözəl bizlərə vəsf eləyir. Yer üzəri onlara dar gəldiyi zaman. Və daqat aleyhim enfusahum. Nəfsləri də dar gəldiyi zaman. Yəni, sıxıntı, kədər, problem. Amma vəsf eləyir, möminlərin halı necə olar? وَظَنُّوا أَلَّا مَلْجَأَ مِنَ اللَّهِ إِلَّا اِلَيْهِ Onlar yəqinliklə bilirlər ki, ancaq çıxış yolu, güvənc, güvən Allahdadır, Allaha qayıdırlar. Ona görə baxın, Allah da Quran-ı Kerimdə bizlərə bunu belə vəsf eləyir. Yəni, ey dua edən insan, ey qəlbində sıxıntı çəkən insan, Bir anlıq düşün ki, sənin Rəbbin hər şeyə qadirdir. Başını qaldır, səmaya bax, həl təramin futur, orada bir nöqsansızlıq görə bilərsənmi? Yox, thum mərci'il basara karrateyn, sonra deyir, yenidən bir də gözlərini qaldır, bax. Orada heç bir nöqsansızlıq görə bilməzsən, gözün yorular, geri dönər. Xaləqə səbə səməvətin tibaqa, 7 səma yaratdı üst-üstə. Baxın, deyir Rəbbimiz Quran-ı Kerimdə, Bu hər bir müsəlmana da aiddir. Yəni, dua edir, bəzən deyir ki, duasında səmmi deyil və yaxud da ki, yəqinliyə gücü deyil. Baxın, Rəbbimiz Quran-ı Kərimdə öz əzəmətini bizlərə belə vəsf eləyir. Yəni, dua edərkən səmmi ol, Rəbbinə bağlı olarkən səmmi ol, ondan istə, onun gücünə, qüdrətinə inan, yəqinliklə, وَمَا قَدَرُوا لَحَقَّ قَدْرِ Onlar Allahın gücünü, qüdrətini layiqincə qiymətləndirmədilər. وَالْأَرْضُ جَمِيعًا قَبْدَتُهُ يَوْمَ الْقِيَامَةِ Qiyamət günü yer kürəsi, kainat, bütövlüyündə onun ovcunun içində olacaq. وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِ Səmaları isə sağ əliyindən bükəcək. Onu layiqincə qiymətləndirmədilər. Düşünün. لَمْ يُعْجِزُوا خَلْقُ سَبْعِ سَمَاوَاتِ 7 səmanı yaratmaq onu aciz qoymadı. Ey insan, sənin istəklərini verməkmi Allah aciz qoyacaq? Əlbəttə ki, yox. Burada məsələ nədir? Allaha güvən, bağlılıq, əs-siqatü billəh, yəqinliklə dua etmək. Düşünün, Allah da Quran-ı Kərimdə buyurur, onun əzəməti haqqında Yahmil arşa rabbi kafavqahum yevmə izin səməliyə Qiyamət günü onun ərşini 8 dənə mələk daşıyacaq, deyir. Allah da öz gücünü, qüdrətini, ucalığını, büyüklüyünü, əzəmətini bəzən kainatı yaradmağındakı yaratdı, kainatda necə yaratdı, o səmalar, bəzən mələklərini, o necə mələklər yaradıb, bunları bizlərə bildirməklə, bizlərə deyir ki, təsəvvür edin, sizin Rəbbiniz kimdir? Onun deyir, ərşini 8 dənə mələk daşıyacaq. Düşünün, Peyğəmbərimiz s.ə.v. meyracda ikən Allah da ona icazə verdi, dedi ki, ümmətinə danış, o mələyin bir sifəti barəsində, Hansı ki, Rəbbinin arşını daşıyan mələklər onun qulağı ilə çiyin arası 700 illik məsafədir, deyir. Əgər bir Allahın ərşini daşıyan mələyin böyüklüyü çiyini 700 illik məsafədirsə, bunun kamil sifəti görün nədir? Bu, Allahın yaratdıqları məxluqatdan biridir. Düşünün, salihlərdən birisi soruşur, Ənə azamətillah, Allahın əzəməti barəsində. Ucalığı, böyüklüyü barəsində. Ona çox gözəl bir cavab verir, deyər bir salih insan. Əgər Allahın yaratdığı bir məxluq vardır ki, onun adı Cibrildir, Cəbrail. Onun 600 qanadı vardır. O iki qanadını açanda bütün üfüq bağlanır. Əgər Allahın yaratdığı bir Cəbrail adlı mələk belədirsə, o zaman uca Allahın gücü, qüdrəti, əzəməti, böyüklüyü nədir? Bəlləhu mə fis səməvəti vəl ard Göylərdə və yerdə nə varsa hamısı onundur Kullun ləhu qanitun Hamısı ona boyun eğmişdir İstəsə də, istəməsə də Bütün kainat ona möhtacdır Bədi'u səməvəti vəl ard Göyləri və yerləri əvəzsiz yaradan Və idə qada əmran Bir şey istəyəndə Fə innəmə yəqulav kun fəyəkun Ona ol deyər, o da olar Əl-Bəqara surəsi Düşünün Yəni, sənin istəklərin, ey insan, Allahın
iki kəlməsi arasındadır. Oğul deyər olar. Deməli burada məsələ nədir? Bizim güvənimizdə, Allaha inamımızda. Əl-Hayyul Qayyum nə deməkdir? Əl-Hay daimi yaşayan, diri ölməyən. Əl-Qayyum bütün kainatı idarə edən. Ona görə buyurur: "Ya Yuhannas, insanlar entumul fuqara ilallah. Siz Allah'a möhtaçsınız. Vallahu huvel ganiyul hamid. O isə zəngindir, tərifə layiqdir." Fatir surəsi. Baxın, biz Rəbbimizin əzəmətini biliriksə, o zaman Rəbbimizə şükr etməliyik, ona çoxlu həmd etməliyik, ondan çoxlu bağışlama diləməliyik, onun şanına çoxlu təriflər deməliyik. Nəyə görə? Tusabbihu lahu səmavatu səbu vəl ardı və mən fihin. Ey insan, ey aciz insan, Rəbbin səni duaya çağırırsa, ibadətə çağırırsa, elə bilməsin ki, insan Rəbbimiz ona möhtacdır. Xeyr. Əksinə sənin üçündür bu. Baxın, göylər və yerlər içərisində olan hər bir şey onun şanına təriflər deyir. Ona görə də kainata baxan, kainat və orada olan çox böyük planetlər, milyardlarca ulduzlar, hansı ki planetimizdən çox-çox böyük, hansı ki yer kürəsi toz dənəsi qədər balaca və gözlə görülməz balaca. Və ləqəd zəyyənnə səmə'ət dünya bi masabih. Rəbbimiz buyurur, dünya səmasını ulduzlarla bəzədik. Baxın nə deyirlər, dünyadakı qum dənəcilərindən daha çox ulduzların sayı vardır. Milyonlarla qalaktikalar, hər qalaktik ətrafında milyardlarca ulduzlar, uzaqda görürük bir ışıltı qaranlıq gecədə, amma onun uzaqlığı yer kürəsindən birisi nə qədərdir? 4000 işıqlı, yəni milyardlarca kilometr. Hansı ki uzaqda biz görürük, Allah ondan gör nə qədər yaradıb ki, onunla səmaları bəziyib. Hər birinin arası milyardlarca kilometr uzaqlıqda. Yəni düşünün, Rəbbimiz nələr yaradıb, onun gücü, qüdrəti, əzəməti nədir ki, qiyamət günü 7 səma İçərisində olanlar hamısını sağ əli ilə bükəcək. Ona görə deyir ki, uca Allahı layiqincə qiymətləndirmədi aciz insan. Düşünün, yəni 2015-ci ildə çəkmişdilər bir qalaktika, Andromeda adını vermişdilər, hansı ki 40.000 işıq il uzaqlıqda içərisində milyardlarca ulduzlar, bu hələ deyir yer kürəsinə yaxın olandı. Bəs Allahın yaratdıqları nə qədər milyardlarca yer üzərində olan toz dənələrinin, qum dənələrinin sayı qədər də ulduz var. Bax, bütün bunlar hamısı birinci səmanın altında, hələ ikinci səma, 3, 4, 5, 6, 7-ci səma heç kimsə bilmir nələr vardır ki. Birinci səmanın sonuna gedib çıxa bilmirlər ki. Baxın, bütün bunlar hamısı birinci səmanın sonunda, hər səma arası 500 illik məsafə və buyurur ki, uca Rəbbimiz, وَمَا قَدَرُ اللّٰهُ حَقَّ قَدْرِ. Allah layiqincə qiymətləndirmədilər. Yəni qəlblərini əzəmətləşdirmədilər. Onun gücünə, qüdrətinə inanmadılar. Və ya yəqinlikləri zəifdir. وَالْاَرُ جَمِيعًا قَبْدَتُ يَوْمَ الْقِيَامَةِ. Qiyamət günün yer bütövlüyüdə onun ovucunun içində olacaq. وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِ. Səmalar isə sağ əli ilə bükəcək. Zümer surəsi 67-ci ayə. Buyurur Peyğəmbərimiz sallallahu yuhazzihunna. Sonra onu deyir sirkələyəcək. La ilahe illallah. Ve deyəcək ki, enel melik, enel melik. Mənəm hər şeyin sahibi, mənəm hər şeyin sahibi. Subhanallah. Bax, biz dua edərkən Rəbbimizin bu əzəmətini düşündükmü? Allahı ən çox tanıyanlar kimlərdir? Peyğəmbərlər. Nəyə görə? Uca Allahın əzəmətini, gücünü, qüdrətini bilirlər. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhərə qədər namaz qılar, namaz qılmaqdan ayaqları şişər və göz yaşları tökərdi, ağlayardı. Uca Allahın əzəmətini bilir və bizlər uca Allahın əzəmətini bilir və ya qəlbimizdə o əzəməti, gücü, qüdrəti, yəni ona olan hörmətimizi hiss edirikmi? Yatubillahil əzzə və cəllə səmavat yevməl qiyamə. Qiyamət günüdür o səmalar, hansı ki bəşər birinci səmanın sonuna gedib çıxa bilmir. Bütün texnikalar olsa da gedib çıxa bilmir. Hələ bu birinci səmanın sonu. Çıxa bilmirlər. 2, 3, 4, 5, 6, 7 nədir? Ona görə buyuruyor altı Quran-ı Kerimdə: لَخَلْقُ السَّمَاوَاتِ وَالْأَرْضِ أَكْبَرُ مِنْ خَلْقِ النَّاسِ وَلَكِنَّ أَكْثَرَ النَّاسِ لَا يَعْلَمُونَ. Göylərin və yerlərin yaralışı insanın yaralışından daha böyüdür. Ey insan, sən balaca bir məxluqsan. Sənin içərisində yaşadığımız, güldüyümüz, ağladığımız, göz yaş tökdüyümüz, sevindiyimiz bu kainat özü
ulduzlar içərisində toz dənəsi belə deyil. Amma insanların çoxu bunu bilmirlər. Baxın, Allah Teala Quran-ı Kerimdə gücünü necə buyurur. Laqad xalaqallahu al-kaun. Allah Teala bütün bu kövünü, yəni kainatı 6 gündə yaratdı. Amma o yaratmaq onu yormadı. Baxın, heç bir şey ona zərər toxunmadı. Çünki Allah üçün bu çox rahatdır. Buyurur Allah Teala Quran-ı Kerimdə. وَلَقَدْ خَلَقْنَا السَّمَاوَاتِ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا göyləri və yerləri arasında olanları فِي سِتَّةِ اَيَّامٍ 6 gündə yarattım deyir. وَمَا مَسَّنَا مِنْ لُغُوبٍ heç bir əziyyət, yorğunçuluq da toxunmadı. Qaf surəsi 38-ci ayə. اَيُّ عَظَمَ هَذِ bu nə gücdür, bu nə qüdrətdir. Subhanallah el-Azim o əzəmətlidir, güclüdür, qüdrətlidir. Ona görə insan bilməlidir ki, o zəifdir. Hər zaman Rəbbinə möhtacdır, ehtiyacı vardır. Ona görə hər zaman Rəbbinə güvənməlidir, düşünməlidir. Allahın yaratdığı bu kainat, Allah bunları heç bir şeyi boş yerə yaratmayıb, əbəs yerə yaratmayıb. İnsan bunu düşünməlidir, Rəbbini tanımalıdır, ona sığınmalıdır, ona yalvarmalıdır, ondan istəməlidir. Əl-Xaliqul Azim, əzəbətli bir xaliq. Ona görə Allah Qur'an-ı Kerimdə çoxlu, çoxlu, Allahın bu yaratdıqları haqqında düşünüb, ibrət alıb, ona yalvarıb, ona sığınıb, ona güvənib, ondan istəyənlər üçün tərifləyib, onlar üçün çox böyünədi misallar çəkib. Rəbbim, hər bir insan dua edərkən bunu bilməlidir. Rəbbimizə həmdi sənalar olsun. O ucadır, əzəmətlidir. Rəbbimizə həmdi sənalar olsun. Həqiqətən də cümə günü çox gözəl gündür, sevincli gündür. Cümə günün son saatları xatırlama eləyim dinləyicilərimizlə bərabər. Hər zaman biz bu məsələlərə toxunmuşuq verilişlərimizdə. Cümə günün son saatları çox əzəmətlidir. Son saatları, yəni cümə günü çıxmağa az qalmış. Əsr namazından sonra axşama qədər nədir? Çoxlu dualar etmək lazımdır. Ən çox da ki, günəş batmağa az qalmış. Yəni cümə artıq çıxır. Cümə günün çıxmasına 15 dəqiqə, 20 dəqiqə, 1 saat, 2 saat dualar bol-bol çıxartmaq lazımdır. Baxın, salihlər cümə günü əsr namazından sonra qibləyə dayanardılar imkanına görə və ya işində hər necə imkanın varsa çoxlu-çoxlu eləyərdilər, dua edərdilər. Ucu Allah Teala etdiyimiz bütün dualarımızı qəbul etsin. Baxın, Allah Teala Quran-ı Kerimdə onu düşünənlər, onu əzəmətini düşünənlər haqqında çox gözəl bir ayə indirib və tərifləyib, hansı ki Rəsulullah sallallahu əleyhi və səlləm bu ayəni oxuyarkən ağlayardı, göz yaşları tökərdi. Hətta bir gün o qədər ağladı ki, deyir. Dedilər, ya Rasulallah, səni ağladan nədir? Dedi ki, Allah elə bir ayə indirib ki, vail olsun o kəslərə ki, bu ayələri oxusunlar da düşünməsinlər. İnnə fi xalqı səməvəti vəl ard və xtilafi leyli və nəhər lə əyətin li ulil əlbəb. Həqiqətən göylərin və yerlərin yaradılışında, gecənin və gündüzün bir-birini təqib etməsində ağıl sahibləri üçün, düşünənlər üçün böyük ibrətlər vardır. Əlləzinə yəzkurun Allah qiyamən və qu'udən və alə cunubihim. O kəslər ki, ayaq üstə, oturan vəziyyətdə, uzanan vəziyyətdə Rəbbini xatırlayarlar, zikr edərlər. Və yətəfəkkərunə fi xalqı səməvəti vəl ard. Göylərin və yerlərin yaradılışında düşünərlər və belə deyərlər. Rəbbənə, mə xalaqdə həzə batilə. Ey Rəbbimiz, sən bütün bu kainatı, yəni səmaları, ulduzları, dənizləri, okeanları, bütün yaratdığı məxluqatları əbəs yerə yaratmamısan. Subhanək, sən paksan, nöqsanlardan uzaqsan. Fəqinə əzəbənlər, bizi cəhənnəm əzabından qoru. Oxudu, oxudu Peyğəmbərimiz s.ə.v. neynədi? Ağladı, deyir. Baxın, Rəbbimiz hər şeyə qadirdir. Biz yetər ki, dua edərkən səmmi qəbdən ona yalvaraq. Dualarımızda səmimi olaq. Baxın, gözəl bir fayda deyim. Dinləyicilərimizdən böyle şey. Yəni dua edərkən duasının qəbul olmanı istəyən istər səcdəsində olsun, istər əlini açarkən dua etsin. Yəni Allahdan nicat diləmək və onun qarşısında özünü zəif və günahkar hesab etmək duaların qəbulu üçün ən gözəl nədir? Ədəbdir. Xüsusən cümənin son saatlarında qul hər zaman Allah qarşısında özünü zəif göstərib acizliyini etiraf etməli, onun əmrinə tabi olmaqla ona daha da yaxınlaşmalıdır. Baxın, deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Allaha yaxın olan kəs ona səcdə vəziyyətində durandır. Elə isə dualarınızı çoxaldın. Çünki səcdədə insan Allah qarşısında acizliyini etiraf edir. Səcdə anında bir itaatkarlıq vardır. İnsan səcdə edərkən alnını yerə qoyduqda əlbəttə ki, Allaha daha da yaxınlaşır.
Baxın, nə gözəldir ki, insan səcdəsində belə dua etsin. Hər zaman dualarında belə dua etsin. Sənin izzətin və sənin qarşında acizliyimi etiraf edərək mənə rəhm etməyini diləyirəm. Sənin gücünlə səndən kömək diləyirəm. Sənin rəhmətinlə sənə yalvarıram. Sən zənginsən, mən fağır. Mən sənə möhtacam. Budur mənim günahkar və yalancı kəkilim sənin əlindədir. Yəni, idarəçiliyim sənin əlindədir. Məndən başqa qulların çoxdur. Səndən başqa isə heç bir sığınacaq və güvənc yeri yoxdur. Bir miskin qul kimi səndən diləyirəm. Sənə müti, itaətkar, yalvarışlarla yalvarıram. Sənə səndən qorxaraq dua edirəm. Yəni, bir insan Rəbbinə belə acizliyini etiraf edərək çoxlu dua edərsə, onun duaları qəbul olar, qəlbinə bir sevgi gələr, rahatlıq gələr. Ona görə nədir? Qul Rəbbinə hər dəfə bu kəlmələrlə, bu gözəl çağırışlarla yalvararsa, onun qəlbindəki iman qat-qat güclənər, möhkəmlənər, o insan rahatlıq tapar. Dualarından həzz alar, çünki Rəbbimiz hər şeyə qadirdir. Baxın, Allahın əzəmətindən ona görə dinləyicilərimizə bölüşdük ki, dua edərkən insan bilsin kimə dua edir. O hər şeyə qadirdir. Dua edərkən yəqinliklə dua elə. Hansı ki, huvəl-əvvəl vəl-əxiru, vəl-zahiru vəl-batin, Allah da buyurur hədis surəsində, əvvəl də, axır da, zahir də, batin də odur. Bir-birinə yaxın adlar. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu adları görün nə gözəl açıqlayır. Əvvəl də odur. Yəni entəl əvvəl, sən əvvəlsən, fələysə qabiləkə şey, səndən əvvəl heç bir şey olmayıb. Entəl əxir, sən sonsan, axırsan, səndən sonra heç bir şey olmayacaq. Entəl zahir, sən zahirsən, yəni səndən üstün, üstə heç bir şey yoxdur, bütün məxluqatından ucasan. Entəl batin, sənsən batin, yəni sənsiz heç nə yoxdur. Allah təala qullar üzərində əl-qahir, güc-qüvvət sahibidir. Sənsiz heç nə yoxdur, yəni heç bir şey sənə gizli qalmaz, hər bir şeyi bilənsən. Məxluqatından uca, yeddi səmanın üzərində, ərşin üstündə, amma ona heç bir şey gizli qalmaz. Düşünün, Allah bu qədər qüdrətlidir, o hər şeyi əhatə etmişdir, heç bir şey onu əhatə edə bilməz. Bütün Allahın yaratdıqları kainat, milyardlarca qalaktikalar, ulduzlar onun əzəməti önündə heç bir şeydir, toz dənəsi belə deyildir. Əl-Azim, Əl-Mütəəl, Əl-Kəbir, əzəmətli, uca, böyük odur. Düşünün, məxluqatının, bütün məxluqatının üstündə, amma heç bir şey nədir, ona gizli qalmaz. Və mə qadarullah haqqa qadri, ona görə deyir, Allah layiqincə qiymətləndirmədilər. Hansı ki, Allahın yaratdığı bu əzəmətli, böyük məxluqlar, kainat, onun önündə, əzəməti önündə toz dənəsi belə deyil. Baxın, nə dedi? Allahın əzəmətini, gücünü, qüdrətini dəyərləndirmədilər. Hansı ki, baxın, bütün Allahın qüdrəti və altı Quran kəndə misal çəkir. Yəni, bütün kainat toplansa, bütün bəşəriyyət toplansa, bir deyil milçək yarada bilməzsiniz. Bəzən insanlar böyük gəmilər, təyyarələr, müxtəlif texnikalar görəndə, həqiqətən də qürurlanır, bəzən öyünür, bəzən gör, bu nədir? Amma düşün ki, Allahın yaratdıqları bəs. Bütün kainat toplansa, bir milçək yarada bilməzlər. Çünki nəyə görə? O milçəyə ruh vermək lazımdır. Ruhdan başqa, Allahdan başqa kim ruh verə bilər? Heç bir kəs. Düzəldə bilərlər taxtadan, dəmirdən, texnika, amma ona ruh verə bilərlər? Verə bilməzlər. Baxın, balaca bir şey. Çünki nəyə görə? Hər şey Allahın əlindədir. Və mə qadarul haqqa qadri. Allahı layiqincə qiymətləndirmədilər. İnna Allah qaviyyun. O güclüdür, əzəmətlidir. Baxın, əzəmətlidir. Bütün kainatı idarə edən kim? Odur qüdrəti ilə. Hansı ki, bütün kainatı idarə edən kim? O, milyonlarca qalaksiyalar, planetlər, milyardlarca ulduzlar, 7 səma, 7 göy, hər səma arasında 500 il məsafə kimdir? O, baxın, Allah da Quran-ı Kərimdə bir misal çəkir. Ey insan, ey mömin, dua edərkən düşün Rəbbinin gücünü. İnna Allah yumsiku səməvat vəl ard ən təzulə və lə inzələtə in əmsəkəhumə min əhədin min bə'di. İnnəhu kənə həlimən qafura. Fatir surəsi 41-ci ayə. Həqiqətən Allah göyləri və yeri
nizamları pozulmasın deyə tutub saxlayandır. Öz mehverindən çıxmasın deyə o səmaları yerləri tutub saxlayan kim? Uca Allah, əgər o öz mehverindən, nizamından çıxsalar, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Günəşi, ayı, bütün kainatı idarə edən kim? Hamısı bir-birini təqib etməsi, incə dəqiq hesabla öz mehverində üzməsi nəyə dəlalətdir? Uca Allahın əzəmətinə Cəllə Cəlalu. Çünki hər şeyi yaradan O, hər şeyin sahibi O. Allah istədiyi günə, qiyamət gününə qədər kainat davam edəcək, hərəs öz mehverində üzəcək, onları tutub saxlayan kim? Uca Allah Taala. Ona görə insanlar bəzən nəsə bir texnika düzəldəndə, bəzən görürsən ki, insanlar bu nədir, bu nə əzəmətdir deyə danışırlar, təəccüblənirlər. Balaca bir şey, amma bütün bu kainata bax, bütün bu kainatı yaradan kim? Uca Allah, kimdir onu qoruyub saxlayan? O, heç bir şey dəyişmir, heç bir şey xarab olmur. Rafa'a səmavati bi ghayri amadin tarawnaha thumma istawa alal arş və səxxara şəmsə vəl qamar kullun yəcri li əcəli musəmmə yudabbirul əmr yufassulul əyəti ləalləkum bi liqai rabbikum tuqinun. Ra'a surət 2-ci ayə. Gördüyünüz göyləri dirəksiz ucaldan, sonra ərşə ucalan, müəyyən vaxta qədər səmada dolanan günəşi və ayı ram edən, bütün işləri yoluna qoyan, ayələri izah edən məhz Allahdır. Rəbbinizlə qarşılaşacağınıza bəlkə inanasınız. Təbarəkəllədi biyədihil mülk və huvə alə kulli şeyin qadir. Bütün mülkün sahibi uca Allah odur, ucadır. Və huvə alə kulli şeyin qadir. O hər şeyə qadirdir. Hər bir şeyin sahibi O. Hər bir şey idarə edən O. Hər bir şey onun mülkü. Baxın, qulilləhummə məlikəl mülk. Allah da Quran kəlmə buyurur Əli İmran surəsində. De, Allahummə məlikəl mülk. Ey mülkün sahibi. Tu'til mülke men teşa, mülkünü istediğine verir ve tenzi'il mülke mimmen teşa, istediğinden geri alırsan. Tu'izzu men teşa, istediğini izzetlendirir, istediğini zelledirsen. Biyedikel hayr, bütün hayırlar senin elindedir. İnneke ala kulli şeyin kadir, sen her şeye kadirsen. Bak, Rabbimizin azameti bu. Rabbimiz ona göre Kur'an-ı Kerim'de bu ayetleri bizlere bildirir ki biz dua ederken dualarımıza səmmi olaq. Uca Allahın gücünə, qüdrətinə inanaq. İnşallah o mövzulara toxunacaq. Əs-siqatu billah, Allaha güvənmək. Uca Allahın gücünə, qüdrətinə güvənmək. Güvənmək nə deməkdir? Peyğəmbərlər nəyə görə dualar qəbul olunub? Nəyə görə hər zaman peyğəmbərlər qalib olub? Hətta bütün qövmü ona qarşı olsa belə. Çünki Allaha güvəni güclüydü. Ona inanırdı. Gücünə, qüdrətinə ki, Rəbbim mənə yardım edəcək. Peyğəmbərlər necə olublar? Salihlər necə olublar? Uca Allah Quran-ı Kərimdə bizlərə hansı misalları çəkir? O özünün gücünün, qüdrətinin, gücündə, qüdrətində sonsuz olduğunu bizlərə bildirmək üçün. İnşallah onlara toxunacaq. Quran-ı Kərim həqiqətən də bir möcüzədir. Quran-ı Kərim oxuyan insanın qəlbində bir sevinc olar. Uca Allah inanar, dualar qəbul olar, rahat olar. Heç bir şey bu dünyada onu üzməz. Çünki o Rəbbi üçün yaşayır. Onun Rəbbi var, onun arxalandığı, güvəndiyi uca Rəbbi var. Nəyə görə mömin Allah inanan üzülməlidir ki? Axı onun uca Rəbbi onu qoruyandır. Sən ona sığın, ondan istə, ona yalvar. Rəbbimizə həmd sənalar olsun. Dua edərkən baxın bunları hamısını bilərək dua edəyin. Və duanın ən gözəl vaxtlarıdır. Dualarımızı artırağın, çox-çox dua eləyəyin. Cümənin son saatları dualar qəbuldur. Ey Rəbbimiz, sən təksən, sənin oxşarın, bənzərin, tayin, bərabərin yoxdur. Sən pak və müqəddəssən, sənin heç nəyə ehtiyacın yoxdur. Bütün yaratdıqların sənə ehtiyacı vardır. Ey müttəqiləri özünə dost tutan Allah, ey günahkar qullarının xətalarını bağışlayan Allah, ey tövbələri qəbul edib qullarına mərhəmət edən Allah, ey istədiyinə mülkü verib istədiyindən geri alan Allah, ey xəzinələri sonsuz və tükənməz olan Allah, ey əzəmətli ərşin sahibi, ey haqq gününün sahibi, sənin sonsuz salamın xeyir duan olsun Peyğəmbərimizə, onun əhl-i beytinə. Ey aləmən Rəbbi, ey nöqsansız, qüsursuz, mükəmməl olan Rəbbimiz, tək ümidimiz sənsən, əllərimizi sən açmışıq dinləyicilərimizə bərabər. Bu gözəl cümə günündə səndən istəyirik, biz acizik, Allahım şəhadət edirik ki, sən Allahsan, səndən başqa ibadlı haqq məbud yoxdur, sən təksən, heç kəsə möhtac qalmayan, doğmayıb doğulmayan və tayi bənzəri olmayansan. Allahım, səndən diləyirik, sənin ucalığın, böyüklüyün naminə, bizləri əff elə, bütün günahlarımızı bağışla, tövbələrimizi qəbul elə, ya Rəhman, ya Rəhim.
Allah'ım ruzumuzu bol bərəkətli elə. Evi olmayanlara gözəl geniş ev nəsib elə. Evlənməyənlərə gözəl ailə qurmağa nəsib elə. Övladlarımız sənə itaat edən, səni sevən bəndlərindən elə. Sıxıntısı olanların sıxıntıları aradan qaldır. Borclu olanların borclarını ödəmədən yardım eylə, xəstəmizə şəfa ver, övladı olmayanlara gözlərin nuru olacaq salı övladlar bəxş eylə. Sənsən aləmlərin Rəbbi, sənsən Xaliq, kainatın sahibi, səndən başqa hər şey fanidir. Dualarımızı qəbul etməklə bizləri sevindik. Ey bizi yaradan, ey bizə can verən, ey bizi yoxdan var edən. Səndən dualar edirik. Ya Ğafur, ya Rəhmən. Dünyasını dəyişən valideynlərimizin qəbirlərini nurla doldur. Qəbirlərini cənnət baxşası elə. Allahım, qiyamət günü huzuruna gəldiklərində üzlərini ağ elə, hesablarını yüngül elə, sorun-sualsız birbaşa cənnətinlə mükafatlandır. Sırat körpüsündən rahat, sürətli keçən qullarından elə. Atalarımızı qiyamət günü Rəsulullah sallallahu əleyhi və səlləm şəfaətinə nail elə. Cənnətdə dərəcələrini yüksəlt. Allahım, həyatda olan valideynlərimizin ömürlər uzun, xeyirli, bərəkətli elə. Ey Rəbbimiz, qəlbimizi nurlu elə, şərəfimizi artır, sevdiyin qulların sırasına daxil elə bizləri. Ya Kərim, sən bizim bu gözəl vətənimizi fitnə fəsadlardan qoru, əminamallığımız, sabitliyimiz, müstəqilliyimiz daim olsun, üç rəngli bayrağımız həmişə yüksəklərdə dalğalansın, ölkəmizi məkir düşmənlərin hilələrindən qoru. Allahım, ölkəmizin əminamallığı, sabitliyi, gücü dövlət olmaz üçün öz əməyini, bacarını sərf edən Ali Baş Komandanımız İlham Əliyevi qoru, işlərində müvəffiq eylə. Vətənimizin keşində duran əskər və zabitlərimizi qoru, onlara güc, qüvvət ver, sağ-salamat ailələrini qovuşdur. Vətən müharibəsində şəhid olanların şəhadətini qəbul eylə, dərgahında uca məqama yetişdir Allahım. Allahım, sən bizə hər kəsdən daha əzizsən. Sənə gözəl sonluqla qovuşmaq istəyirik. Ömrümüz səni anmaqla keçsin, ey Rəbbimiz. Sən bizim ölkəmizi qoru, xəstələrimizə sağlamlıq ver, xəstələrimizə şəfa ver, subaylarımızın evliklərini asanlaşdır, evlilərini xeyirli ilə, körpə səsinə illərlə həsəd qalan ailələrimizi sevindir, salih övladlar bəxş eylə. Ey Rəbbimiz, cin və insanların, şeytanların şərindən sənə sığınırıq. Bizi ədəbsiz əməllərdən qoru, bizləri pak eylə. Ey əlləri boş çevirməyə həya edən Rəbbimiz, dualarımızı qəbul elə. Biz möhtac qullarını bu cümə günündə sevindir. Allahım, sənə şükürlər olsun. Yaratdıqların sayı qədər sənə həmd olsun. Səndən çox razıyıq. Allahım, sən də bizdən razı qal. Bizləri Firdevs cənnətinlə mükafatlandır. Ey Rəbbimiz, duaları qəbul edən yenə də sənsən. Səndən istəyirik. Dualarımızı qəbul etməklə bu gözəl cümə günündə bizləri sevindir. Bizləri Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin şəfaətinə nail olmağı, onun mübarək əllərindən Kövsər hovuzunun suyundan içməyi nəsib eylə. Çünki o Peyğəmbərimiz, o gözəl insan bizləri qardaşımız adlandırıb, qardaş adlandırıb. Allahım, sən bizləri qardaşımıza layiq eylə. Bizləri Firdevs cənnətində bir yerdə elə, onun mübarək əllərindən Kövsər hovuzunun suyundan içənlərdən elə. Allahım, ruzumuzu bol, bərəkətli elə. Allahım, qiyamət günü dostlarımızla, müsəlman bacı qardaşlarımızla cənnətdə taxlar üzərində əyləşib sən nur cəmalına baxmağı bizlərə nəsib eylə. Bütün günahlarımızı bağışla, əf eylə, tövbələrimizi qəbul eylə. Bu gözəl cümə günündə sənə dualar edirik. Dualar isə yalnız qəbul edən sənsən. Allahım, dualarımızı qəbul eylə. Biz aciz qullarını bu cümə günündə, cümənin son saatlarında sevindir. Amin, amin, amin.